Hüceyrələrə lazım olan qidalı maddələr, enerji istehsal edə bilməsi üçün lazım olan oksigen və xüsusi maddələr qan vasitəsilə orqanizmə daşınır. Ürək burada bir pompa rolunu oynayır. Əvvəlcə ürək boşluğundakı qanı qovmaq üçün yığılır, sonra yeni qanın daxil olması üçün boşalır, yəni istirahət halına keçir. Bu zaman ürək yığıldıqda aortada əmələ gələn maksimal təzyiq sistolik qan təzyiqi, ürək boşaldıqda əmələ gələn ən minimal təzyiq isə diastolik qan təzyiqi adlanır. Bizim optimal hesab elədiyimiz sistolik qan təzyiqi 120 mm civə sütunundan, diastolik qan optimal qan təzyiqi isə 80 mm civə sütunundan aşağı olmalıdır. Qan təzyiqi yeməkdən əvvəl ən az 10 dəqiqə sakit vəziyyətdə dincəldikdən sonra ölçülməlidir. Bu zaman yarım saat əvvəldən insan çay və qəhvə içməməli, siqaret çəkməməlidir. Qolu sıxan geyim çıxarılmalıdır. Hər iki qoldan ən az 2 dəfə 2 dəqiqə fasilə ilə ölçmə aparıb orta rəqəm alınmalıdır və yüksək qolun yüksək tərəfinin rəqəminə diqqət edilməlidir. Sistolik qan təzyiqinin 140 və daha yüksək olması, diastolik qan təzyiqinin isə 90 mm civə sütunu və daha yüksək olması arterial hipertoniya adlanır. Təxminən xəstələrin 90-95%-ində təzyiqin yüksəlməsinə səbəb ola biləcək başqa bir yanaşı xəstəlik yoxdur. Bu birincili hipertoniya adlanır. Digər halda isə ikincili hipertoniyada isə qan təzyiqi yanaşı hər hansı bir patologiyaya cavab olaraq yüksəlir. Bu adətən çox ciddi xəstəliklərdir. Böyrək və böyrək üstü vəzi xəstəlikləri, aortanın, qalxanvari vəzin xəstəlikləri və başqaları. Hipertoniya xəstəliyi uzun illər ərzində sakit, gizli, lal şəkildə keçə bilər. Lakin bu demək deyil ki, o xəstəyə ziyan vermir. Yüksək qan təzyiqi olan insanlarda ürəyə əlavə yük düşür və damar divarı zədələnir. Hipertoniya xəstəliyi miokard infarktı, beyin insultu və böyrək çatışmazlığının əsas səbəblərindən biridir. Antihipertensiv dərmanların hər biri müxtəlif mexanizmlərlə təzyiqi kontrol edir. Bəzən bir xəstəyə bir deyil, bir neçə qrupdan olan dərmanlar təyin edilir. Bu zaman xəstənin yaşı, təzyiqin həddi, yanaşı xəstəliklər və başqa faktorlar nəzərə alınır. Antihipertensiv dərmanların hansı saatda necə qəbul olunması xəstəyə başa salınır və onların düzgün rejimlə qəbul edilməsi təzyiqin kontrolda saxlanmasında, dərmanların effektivliyində mühüm rol oynayır. Buna görə də xəstələr mütləq dərman qəbulunu ciddi rejimlə qəbul etməli və yazılan deyilən tarixdə kontrol müayinələrə gəlməlidir. Antihipertensiv dərmanların əlavə təsiri var, lakin bu təsir hər zaman meydana gəlmir və hər xəstədə özünü göstərmir. Bu, əgər dərmanın dozasına bağlıdırsa, doza azaldılır və ya dərman başqa qrupdan olan bir dərmanla əvəz edilir. Aydın məsələdir ki, bunu xəstə özü yox, mütləq həkim tərəfindən həyata keçirilir. Yüngül hipertoniyalı xəstələrdə rejim və həyat tərzinə düzgün riayət etməklə həkim tərəfindən dərman qəbulu kəsilə bilər və dinamik olaraq xəstənin təzyiqi nəzarət altında baxılır. Əgər stabil, eyni səviyyədə təzyiq saxlanılırsa, həkim dərmanı dayandıra bilər. Lakin arterial hipertoniyanın daha irəli dərəcələrində xəstəlik ömür boyu bəzəndə sürə bilər və müalicə üçün mütləq kontrol müayinələrə gəlmək vacibdir.